Bir qeyrətdir. Bəs sizin data nə qədər demək lan sizə? Nə qədər bu sosial şəbəkədə yalandan Qarabağ, Qarabağ deyənlər olacaq. Bəs sizin qeyrətinizə tüpürüm sizin. Ailinə, millət, ailin bunları çıxardın sıralarından qutaraqın. Nə də Qarabağ, ya Qarabağ deyən gedən canımızı qutaraqın. Bu Qarabağ canımız geçsin. Ya da bu şərəfsizlərin oyunundan qutaraqın da. Kimsə gedəcək ev tikəcək, adını qoyacaq mən Qarabağda belədim. Kimsə gedəcək özünə maşın alacaq deyəcək mən Qarabağda bunu eləmişəm. Kimsə gedəcək deyəcək ki, nə bilim, obyektim uçurma mən Qarabağda belələmişəm. Bəsdirin, Qarabağın, Qarabağ sizi çağırır, bədbaq, Qarabağ bizə nə deyir, deyir mənim adımı çəkməyin. Kişi də ölsün siz deyir, mənim adımı çəkməyin. Salam əziz və dəyərli tamaşaçılar. Bu sosial şəbəkələrdə insanların yazılarını, çıxışlarını bəyənməyən, amma elə özü də həmin yolla insanları təhqir edən Bayram Hacıyevdir. Milləti birliyə çağıran, sonra da müxalifətini iqtidarından ayıran, onun ünvanına təhqirlər yağdıran Bayram Hacıyev. Heç kim söyüş söyməsin, hər kəsin anası başısı var deyən, sonra da söyüş kampaniyasının pionerlərindən olan Mirşahinin tərəfini saxlayan Bayram Hacıyev. Vaxt var idi, Mirşahin əlimizin içindədirdi. İndi Mirşahin haqqında, Ağayev haqqında belə düşüncəli sözlər yazmaq, hamının ailəsi var, onun da ailəsi var, övladları var, uşağı var, qardaşı var, bacısı var. Elə sözlər yazıb təhqir eləmək lazım deyil. Bayram Hacıyev tamaşaçılarımıza hospitalların birinin önündə məşhur emosional çıxışı ilə tanışdır. Cabra! Yox, şamı yan! Bax, dur burada! Gəl məni! Hörmətli cənab nazir! Oqtay Şirəliyev, biz sizi səmimi insan olmanıza da inanırıq. Bax, bu xalq. Bir daha da bildirirəm sizə. Bu uşağı Medyen Hospitalda bir çək oranı. Deyə bax, oranı çək. Bax, o Medyen Hospitalda bu uşağın nəbzin yoxlayan olmadı. Nəbzin qulağına qoyub yoxlayan olmadı. Pul. Ancaq pul. Biz, cənab prezidentin, ali başkomandanın, silahlı əsgərləri balları yerinə 30 duracaq inşallah. Cənab prezident, xahiş edirəm sizdən. Bax, əskər hazırlamışam. Bax, git, kim boksiyor. Bax, ürəyində problem yaranıb. Qaçmışam bura. Demediyərə hospital, çək oranı. Deyə bax, bura. Mənim uşağımın yanında məni sındırdılar. Pul. Ancaq pul. Buranın qanunun, həkimlər, baş həkim, direktor, sahibkar deyir ki, buranın qanunun mən qoymuşam. Mən dövlət tanımıram. Deyir, mən dövlət tanımıram. Nə təriyanı tanımırsan, sən dövləti pullar yığırsan, hansı kassa çəkilə vırırsan, hara vergi verirsən? Mikail müəllim, Cabbarov, vergilər naziri, götürün buranı yoxlayın, götürün buranı yoxlayın, 500, 1000, 2000. Mənim şamın yanında məni heç kim sındıra bilməz. Yadında heç saxlasın Medyen Hospital, çünki o dövlətim var, dövlətimə də güvənirəm. Aydın oldu və cavabı da gözləyirəm Medyen Hospitalın rəhbərliyinin. Əslində Bayram Hacıyev konkret bir fikirli insan deyil. Bunu onun Facebook profilini izləyərkən daha aydın anlamaq olur. Səhiyyədən şikayət edir, amma səhiyyəni faciəvi vəziyyətə salıb, Əli İnsanova rəhmət oxutduran Oqtay Şirəliyevin şəklini pəhpəhlə profilində paylaşır. Profil demişkən, Bayram Hacıyevin profili Azərbaycanın güc strukturu rəhbərlərinin fotoları ilə bəzənib. Bunu da təbii anlamaq olar, çünki narazı olsa belə Bayram Hacıyev onları tənqid etməz və deyərdim ki, edə bilməz. Onda nə etmək lazımdır? Əlbəttə ki, bu vəziyyətdən istifadə edib o şəxslərdən yararlanmaq. Bir az da profilində o yan bu yana gedib gəldim və gördüm ki, fikrimdə yanılmamışam. Sokarın sahibi Rövnəq Abdullayevin şəklini profilində qoyub. Sokarın şəklini paylaşaraq üstündə bir gün Qarabağda yazan profil sahibi nədənsə üstü örtülü şəkildə Rövnəq Abdullayevin oğlunun oğurlatdırdığı Patek Philips saatını paylaşaraq nəyəsə gizli eyham vurub. Amma çox keçməmiş Rövnəq Abdullayevə məthiyə yağdıracaq şəkildə bir gün Qarabağda yazılı şəklini paylaşır. Qarabağdan olan Qarabağlı Bayram Hacıyev görəsən, Rövnəq Abdullayev onu torpağından didərgin salan ermənilərin kilsəsinə qaz verməsini bəyan edəndə bir Qarabağlı kimi nə hiss etdi, nə etdi? Gedib bugün müxalifətə canlı yayımda üzünüzə tüpürüm dediyi kimi erməniyə qaz verən bu Eldar Sabiroğlu demiş erməni təəssübkeşinin üzünə tüpürdümü? Profilində onun şəklini paylaşanda bir erməni zülmü görmüş Qarabağlı kimi bundan utandımı? Kilsə, məbəd və məscidlərə pulsuz qaz verməyə başlamışıq. Kilsələrə? İkinci, kilsələrə, bəli. O kilsələrin içərisində erməni kilsəsi var. Bəli, erməni kilsəsi də var. Onları da pulsuz qazla təmin edirik. Bayram bəy,
Müəllim deyəcəm, müəllimlərimiz incəyəcək, bəy desəm, bəylərimiz. Bayram Hacıyev, Qarabağın adını çəkəndə kimlərinsə narahat olduğunu bildirirsiniz, jurnalistləri qınıyırsınız ki, sizin bir gün Qarabağda kampaniyanıza irad bildirirlər və bu kampaniyanı sizin reklamına sayırlar. O yazırlar ki, Bayram Hacıyev özünü reklam edir, nə bilər, bala, bunu yazanlar. O üzlənir, jurnalistim, sənə jurnalistim, bilmirəm məqsədiniz nədir, nə istəyirsiniz. Məsələ, məndən elə bir dənə bayramı görmüşsünüz, hə? Yazırsınız ora ki, Qarabağ deyəndə niyə içiniz ağrıyır? Sizin mənə başa düşmürəm. Qarabağ, biz Qarabağ deyəndə niyə siz narahat olursunuz? Yaxşı, bu reklam deyil. Bəs Qarabağın qaytarılmasından danışarkən insanlara, ə, qeyrətiniz olsun, ə, deyəndə düşünmürsünüz ki, o irəli hücuma deyib gedəcək birincilərdən biri siz olmalısınız. Siz niyə susursunuz? Bağışlayın, unutmuşdum. Siz də yəqin lazım müəllimi gözləyirsiniz. Gözləyin, gözləyin. Ay, gəldi ha. Gələcək 2000 çoxdanıncı ildə. Nəyə görə gedib beynəlxalq aləmin sözündən aslı qalan, millətə nənəmin nağıllarını danışan Zakir Həsənovun xirtdəyindən yapışıb demirsiniz ki, yoldaş müdafiə naziri, yoldaş general, sayrışan işıqlarla, mühafizəçilərlə dolu maşın karvanınızla yolu bağlayıb, müdafiə nazirliyindən çıxıb evə getmək lazım deyil. Nədən və kimdən qorxursunuz? Niyə gizlənirsiniz? Kimdən gizlənirsiniz? Rəhmətlik Habil demiş, itirdiyinizi itirmisiniz. Torpağınız düşməndədir. Demirsən, əksinə, onun şəklini profilində paylaşıb, onun kimilərinin üzündən papaqsız qalan milləti təhqir edirsən. Qarabağın adını çəkməyin, hə, kişiliyiniz olsun, yazıqdır Qarabağ. Qarabağdan belə gəlir, hə, bu Qarabağ sövq onun dərdimizi çəkir, hə, ki. Ermənilər bizə baxır, gülür, hə, şərəfsizlər, deyirlər Azərbaycanı ermənilər basır. Və Azərbaycanlıla qardaş qardaşına söhrək, tüprüm elə qardaşa, tüprüm elə Azərbaycansılığa ki, bir-birimizi... Mövqeyimizi hakimiyyətdən ötəri, nə bilim, kreslodan ötəri, dövlətin içində təxribat yaratmaqdan ötəri, ürəyən partdir, ya. Nəyə görə torpağı Rusa satan, indi vəzifədə oturanlara heç nə demirsən? Bir canlı yayımda aç, Azərbaycanın dövlət müstəqilliyinin əleyhinə səs verən, indi Milli Məclisdə genəlib oturan dırnaqarası millət vəkillərinə də üzünüzə tüpürüm. Niyə demirsən? Deməzsən axı, sərf eləmir. Ay millətimin birliyinə can yandıran, onun dəyərlərinə hörmət edən el oğlum. Bu profilində şəklini təmtəraqla paylaşdığın Gəncənin təyin olunmuş deputatı Naqif Həmzəyev adlı məxluq Məhəmməd Əmin Rəsulzadəyə yaxşı kişi olsaydı arvadına sahib çıxardı deyəndə niyə susurdun? Məhəmməd Əmin Rəsulzadənin bu vətən üçün elədiyinin 0,1% qədər iş görməmsən. O kişinin vaxtında sənin əlində olan YouTube imkanları yox idi. Şəklində yazırsan ki, Qarabağ problemi dalana dirənib. Deyim kimdir onun dalanı diriyən, güya sən bilmirsən. Profilində çıxışını paylaşdığın, ağzında Azərbaycan dilində iki kəlməni bir-birinə calaq edib efirə buraxa bilməyən, oğluna erməni kökənli qız alan Elmar Məmmədiyarovdur. Sən elə bilirsən, o sənə torpaq alıb qaytaracaq. Sən axı özün yaxşı bilirsən ki, vəzifədə oturan anası, arvadı, erməni olanlar o kreslolarda oturduğu müddətcə sənə Qarabağ üzünü görmək nəsib olmayacaq. Özünü aldada bilərsən, nə qədər istəyirsən, amma bu xalqı təhqir etmə. O Putin var, ha, Putin, şəklini paylaşdığın. Bax, ona görə qayda bilmirsən torpağına. Bir dəvə elə qeyrətimiz olsun, hə, qutaraq, nə bu da? Qarabağın adını çəkməyin, hə, kişiliyiniz olsun, yazıqdır Qarabağ. O serməni onunla oturub üstündə nə lazımsa eləyir, seksin də eləyir, yeməyini də yer, içməyini də içir. Bizimkilər də burada bir-bir sabah çıxacaqın aksiya. Hələ bu statusun. Onda sən niyə Bakıdasan? Onda sən niyə Qarabağın adından danışırsan? Başqasına irad tutmazdan əvvəl özündə iradlarını hə yox elə. Sentyabrın 29-unda müsavatın rayon təşkilatlarının birinin şəklini paylaşıb, ironiyayla bircə masada nərtaxta çatmır yazmışsan. O kasıb süfrəsidir. Nə sənin rövnəqinin, nə adilinin, nə oqtayının süfrəsi deyil ki, Çexiyadan gələn bahalı süfrə təamları ilə, çeşitli xurstallarla dolu olsun. O masada Azərbaycan bayrağı varsa, bu masa dünyanın ən bahalı masasıdır. Bu insanlar sənin yenə də profilində şəklini paylaşdığın Novruz Məmmədovdan çox hörmət qoyurlar o bayrağa. Ən azından baş-ayaq tutmurlar. Yazırsan ki, SOKAR-a müraciət edirəm. Sizin təhlükəsizlik xidməti pul alıb, sonra daşı daşıda qoymağa icazə verir. Güya SOKAR rəhbərliyi pul almır. Çıxart, göstər saatını, rövnəqin şəklini profilində paylaşan ən vətənim. Görək, 2 milyonluqdur saatın. Hə, maşından alıb axı o saatı. O canlı yayımında etdiyin
müraciətlərindən birini də Azərbaycanın rəhbərliyinə elə de ki, Rövnəq Abdullayevın bu var dövləti araşdırılsın. De də, deyə bilərsən, ay dedin ha, sənə macera lazım deyil. Kişiliyiniz varsa Azərbaycan dövlətinin arxasında durun, hə? Gedib o xaricdə oturanların tirkalarına gedib, onların YouTube-da, nə bilir, Facebook-da, daxildə olan o şərəfsizlərə qoşulmayın, hə? Bəsdirin, hə? Deyirsən ki, gedib o xaricdə oturanların fitvasına gedirsiniz. Onlar keflərindən orada oturmayıb. Onlar da sənin xalqının övladlardır. Cəmaatın anası, bacısı var, deyirsən. O gedənlərin burada qalan ailələri bölmələrə aparılanda, təhqir olunanda, şərlərinə həbs olunanda, siyasi məhbusluğa məhkum ediləndə niyə dinmirdin? Gələk son çıxışına. Gah Sokarı tənqid edirsən, gah da qaziləri təhqir edirsən. Məşhur kinoda demiş, sən axı bir qərara gələ bilməyəcəksən. Əbri Rövqənd Abdullayevdə nə olardı ki, çıxardı bir asaqqallıq eləyərdi, çıxardı deyərdi ki, o Qarabağ qazilərinə əl qaldı, indi deyir ki, onlar bilinmir, hələ Qarabağ qazisidir, yoxsa Qarabağ qazisidir, yaxşı, bu Qarabağ qazisi deyilsə, yaxşı, bu əlildir də, bu əlildir, birinci qrup əlildir, bunun əyəqi yoxdursa əlildir, tutaq ki, Qarabağ qazisidir, bu əlil öldürmək lazımdır, bəs sən o əməkdaşlarınla bağlı tədbir görmürsənsə, onların arxasında durursansə, deməli sənin dövlətçiliyin yoxdur da. Kimsə gedəcək ev tikəcək, adın qoyacaq, mən Qarabağda belələdim. Kimsə gedəcək özünə maşın alacaq, deyəcək, mən Qarabağda bunu eləmişəm. Kimsə gedəcək, deyəcək ki, nə bilim, obyektim uçurma, mən Qarabağda belələmişəm. Bəsdirin, Qarabağın, Qarabağ sizi çağırır, bədbaq, Qarabağ bizə nə deyir, deyir, mənim adımı çəkməyin. Kişi də ölsün siz deyir, mənim adımı çəkməyin, Gərək mən də bir qərara gələm. Deyəsən axı, sən heç bir qərara gələ bilməyəcəksən. Sabah çıxacaq mitingə. Miting eləmək istəyirdin, ay Milli Şura. Miting eləmək istəyirdin, gedərdin Qobustanın dağlarında eləyərdin. Əgər səni kimlə xalq istəyirsə, dağlara qalxacaq. Deməli, səni istəmir də, sənə ehtiyac yoxdur. Burada nə var ki, özünüzdən nə hoqqa çıxarsın. Gənə də deyirəm, aksiyaya keçsəz, nə bilim, nə keçsən, yumurta yağışına tutacaq sizi. Yumurtaya özüm atacağım yumurtaları sizə. Çünki siz töyox kimi əməcə qaqqıldaya gəlirsiniz. Götürdüyün o yumurtaları da qoy yerinə. O yumurtaları Bakıda birləşin dediyin millətin üstünə atmaqdansa Erməniyə güllə at. Mirşahini söyməyin, onun ailəsi var deyən sən. Sonra özün başlayırsan kimlərinsə şərəfinə, ləyaqətinə toxunmağa. Tüpürüm Azərbaycanın müxalifətində duranların başındakı kişilərə. Tüpürüm sizə ki, şərəfsizlər, ermənilər sizə baxır, qeydətinizə tüpürüm sizə. Biz Azərbaycanlıyı bir-birimizin ətin didməyək, bir-birimizə hörmətlə yanaşalım. Orta Amerikada, xaricdə, Avropada yaşayan kişilər, adlanı kişi qoyanlar. Tüpürüm sizin qeydətinizə ki, sizin ananız, bacı, arvadınız elə siz deyən qadınlardan da ona görə siz söylüyorsunuz. Səni qınamıram. Mirşahini müdafiə edən elə onun kimləri olur? Mirşahinin yanında mən varam. Mən də onun qardaşıyam. Başa düşdünüz, əziz qardaşlar. İndi kimin nə cür mövqeyi var, kimin nə fikri var, özünüz bilərsiniz. Deputat Rafail Cəbrayılovun gedişindən nə əldə etdiyini soruşsan bu millətdən. Onu əldə etdi ki, rüşvətxorun biri çıxdı Milli Məclisdən. Sağ əli o birlərin başına və çıxışın kulminasiya nöqtəsi bir vaxt qazilərə dəstək vermək üçün profilində romantikni musiqi altında canlı yayım edən Bayram Hacıyev. İndi qazilərimizi təhqir edirsən. O Qarabağ əllərindən, ailələrindən, əsasən analarından, həyat yoldaşlarından, bacılarından, xalalarından, oradakı Qarabağ əllərinin adından Gənə də deyirəm, mən öz adımdan onların ailəsindən üzr istəyirəm. Kimsə gedəcək ev tikəcək, adın qoyacaq, mən Qarabağda belələdim. Kimsə gedəcək özünə maşın alacaq, deyəcək, mən Qarabağda bunu eləmişəm. Kimsə gedəcək, deyəcək ki, nə bilim, obyektim uçurma, mən Qarabağda belələmişəm. Bəsdirin, Qarabağın, Qarabağ sizi çağırır, bədbaq, Qarabağ bizə nə deyir, deyir, mənim adımı çəkməyin. Kişi də ölsün siz deyir, mənim adımı çəkməyin, Deyirsən ki, Qarabağ sizi çağırır, Qarabağ səni də çağırır. Məni də çağırır, bütün xalqı çağırır. Çağırışına hay vermirsənsə, sən də karsan, mən də karam, hamımız karıq. Ya da karlığa qoymuşuq özümüzü. Sağ ol, yaşasın Azərbaycan dövləti. Sağ ol, yaşasın Azərbaycan dövləti.